Qarabağ müstəqilliyinin tanınması məqsədilə BMT-yə müraciət etmək doğru addım deyildi. Bu addım daha çox yaranmış böhrandan çıxmaq ümidi ilə atılıb. Mənim şəxsi fikrimsə budur ki, indiki halda bu prioritet deyildi. Şəxsən mən bu addımı atmazdım. Bu sözləri Qarabağ separatçılarının nümayəndəsi David Babayan səsləndirib. O bildirib ki, tez-tez BMT-yə müraciət etmək qeyri-ciddilikdir. Biz 2020-ci ildə də BMT-yə müraciət etdik, lakin heç bir cavab almadıq. Başa düşürsünüz ki, siz müraciət edəndə onlar sizin ərzinizə məhəl qoymayanda özünüz özünüzə ziyan vurursunuz, sizi qeyri-ciddi qəbul edirlər. Babayan bildirib ki, Qarabağdakı separatçılar Azərbaycanın tərkibində yaşamaq fikrində deyirlər. Mövqeyimiz dəyişməyib, Qarabağın Azərbaycanın tərkibində keçməsinə razılaşmayacağıq. Əgər söhbət artan təzyiqlərdən gedirsə, o zaman iki yolumuz qalır. Birincisi, hamılıqla müharibəyə qatılıb mübarizəyə başlamalıyıq. İkincisi isə hamılıqla Qarabağı tərk etməliyik. Babayan Azərbaycanın Laçın yolunun bağlamasını dolayısıyla təqdir edib və bildirib ki, Azərbaycan düzgün siyasətlə buna nail olur. Bizim üçün nə qədər ağrılı olsa da bu bir həqiqətdir ki, Azərbaycanlılar öz milli maraqlarını dişləri, dırnaqları ilə qoruyurlar. Əliyev öz də dedi ki, dünya onu Qarabağın müstəqilliyini tanımağa məcbur edirdi, lakin o buna yol vermədi. Müqavimət göstərdi və qalib gəldi. Bəs biz nə edirik? Biz ancaq güzəştə gedir və itirə-itirə gedirik. Özü də könüllü olaraq. Separatçıların nümayəndəsi onu da deyib ki, BMT-yə üzv dövlətlərin hava dəhlizinin açılması və Qarabağa humanitar yardım göndərilməsi də daxil olmaqla əməli addımlar atacağını ümid etmir. Onlar bunu etməyəcəklər, çünki onda onların heç bir maraqları yoxdur.